Salam hörmətli istifadəçilər, Novruz aksesuarları, yəni Novruz bayramına aid olan oyuncaqlar geniş setimdə gətirmişik. Bax, göbələklərdir. Bunlar qəpik quruş olmalıdır. Təzə gəlib, yəni 10 qəpik, 20 qəpik bax belə bir qiymətlər olacaq. Bunların paçkası güllər bax paçka ilə satılır, ədədlə də satılır. Bunlar əksəriyyəti 1 manatdır. Böyük əksəriyyət 90% oyuncaqlar var, nənələrdir. 1 manatdır. Daha sonra yenə nənələrin bir başqa çeşidləridir. Kənd həyatı kimi bir oyuncaqlar belə deyək. Ünvanımız Səməd Vurğun 90-dır. Zabitlər Parkının yanı, düz Maliyyə Nazirliyinin qabağında, Penirçi Babanın yanı arxasında yerləşir. Amma heç ünvanımıza gəlməyə ehtiyac yoxdur. Hörmətli istifadəçilər, Azərbaycanın istənilən yerinə, yenə deyirəm, hər bir rayona, şəhərə çatdırılma varımızdır. Play Marketdən Teymur Store proqramını yükləyin. O da Temu kimi bir şeydir. Yəni oradan istənilən bizim mağazada olanları oradan sifariş eləyin. Qısa müddətdə ünvanınıza çatdıraq.